Nigar. Ha. Kaçarsan benimle. Kaçmak? Ha. Bəs deyirsən akşından gedirsin. Elə yox da. Sən özün geyirin. Mən yolda kişinə deyirəm ki, bu kız Nigardır. Bəs sonra? Sonra heç nə var. Yolda kişinin səni təyyarədən düşürəsi deyil, gəmidən düşürəsi deyil. Nə deyəcək ki? Həm də ki, o da Yasəməni qaçırdı, bax. Bizi başa düşər. Nigar, Sərvinazla danışdım, çatıblar, evdədirlər. Acdığın var? Gəl, gəl bir tikə çörək yiyək. Görsən, akşın gil gəldilər. Nə bilim? Nigar? Hala zəng eləyim. Kimə? Ləmanın nömrəsi var məndə. İstəyirsən, zəng elə də. Yox, utanıram. Qoy mesaj yazın. Yaxşı yaz. Gəl, gəl, bitkə yemək yiyək. Gəl, gəl, yaxşı tövbə qızartmışam. Sənə bir sual verim, Anigar. Aslı heç Sərvinaz Çınara yemək pişirdirir. Yox, görməmişəm. Amma mən Vaqifə kiftə pişirmişəm. Elnurun canı üçün, onda heç Elnur yox idi, təzə evlənmişdik. Dedim, gəl Mərcdən nərd oynayaq. Uddum, pişirdi. Ay qız, kiftələrin biri yumru, biri yumru fasonu. Heyf, o vaxt belə telefonlar yox idi. Yoxsa indi çoxdandan şəklini çəkib muşdum. Hələ gəlmədilər. Yox, mənim iştahım yoxdur, yemək istəmiyorum. Şeytana. Sonra yenə hoşu gedir.